Mən qısa bir mövzuya işarə edəcəm. Mən Əhlibeyt məddahlarını çox sevirəm. Allah səslərinə qüvvət versin, Allah hifz eləsin. Onlar içərisində insanlığı olan da var, olmayan da var. İndi izah eləyirəm nəyə görə. Görürsən ki, kimisə toyudur, kimisə şən günüdür, kimisə gözəl bir günüdür. O həmin dini toyda, dərviş toyunda artıq mərsi oxumağa başlayırlar. Yəni mən başa düşə bilmirəm ki, dini toyda mərsi oxumaq nə deməkdir? Bu nə dərəcədə düzgündür? Yəni mən bunu anlaya bilmirəm. Mən əstəğfurullah, mərsi deməyin əleyhinə deyiləm. Mərsi deməyin əleyhinə çıxa bilmərəm mən. Amma sadəcə olaraq dini toyda, ən azını kimsə xoş günündə o toyda mərsi oxumaq, yəni düz deyil də. Yəni mən təfəkkürüm qəbul etmir bunu. Heç görmüsünüz ki, hansı Əhlibeyt əleyhissalamın məsumlarından biri mövludunda kimsə gəlib mərsi oxusun? Təbii ki, bu absurd bir fikirdir, bu düz bir fikir deyil. Çalışın ki, belə şeylər eləməyin. Həqiqətən də deyirəm. Dini toyda, məsələn, şən insanın gözəl günündə çalışın ki, orada mərsi oxumayın. Yəni dini toyda mərsi oxumağı mən heç cür qəbul etmirəm. Allah hidayət eləsin belə insanları.